Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan ordusunda əməliyyat taktiki təlimlər keçiriləcək. Müdafiə Nazirliyinin rəhbəri ilə keçiriləcək təlimə 10 min nəfərə dək şəxsi heyət, 100 dək tank və digər zirehli texnika, 200 dək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yaylım ateş sistemi və mina atanlar, 30 dək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Dağlıq meşə və çətin reliefli ərazilərdə keçiriləcək təlimlərdə vətən müharibəsi qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumqoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş, uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönəldiləcək. Bugün Sumqayıt şəhərinin Hacı Zeynalabidin qəsəbəsinin girişində ağır yol qəzası baş verib. Belə ki, həmin ərazidən keçən yük qatarı ilə sərnişin avtobusu toqquşub, hadisə ölümlə nəticələnib. Qatarın hərəkətini tənzimləyən bələdçi Murtuz Alekseyoğlu Abdullayev qatarla avtobus arasında qalaraq başı bədənindən ayrılıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti əmin qəza ilə bağlı məlumat yayıb. Məlumatda bildirilib ki, bugün saat 13:20 radələrində 10 çən vaqonu manevr tipluzu ilə Sumqayıt çay stansiyasına gətirilərkən qorunmayan dəmir yolu keçidindən keçməyə cəhd göstərən Marif Valihoğlu Lazımovun idarə etdiyi mikroavtobusla toqquşub. Hadisə nəticəsində qatar tərtibatçısı dünyasını dəyişib. Hadisənin baş vermə səbəbi müvafiq orqanlar tərəfindən araşdırılacaq və hüquqi qiymət veriləcək. Dünən birgə intihar etdikləri deyilən iki şagirddən biri, Əfrus Səmədovanın ailəsi onun özünü öldürmədiyini iddia edir. Jurnalistlər bugün Əfrus Səmədovanın ailəsinin Qobu qəsəbəsində yerləşən evində olublar. Ailə üzvləri bugün 17 yaşlı Əfruzu dəfn etməyə hazırlaşırlar. Ona görə də onlar hadisə barədə ətraflı danışmağa hazır olmadıqlarını bildiriblər. Rəssamlıqla məşğul olan Əfruzun babası qısa söhbət zamanı qeyd edib ki, nəvəsi heç də intihara meyilli olmuyor və bu addımı atmayıb. O deyib ki, sinif yoldaşı mətanət yıxılarkən Əfruz onu tutmağa çalışıb. Bu zaman mətanətin ağırlığından Əfruz da onun arxasınca yıxılıb. Əfruz evin yeganə övladı olub, onun nə qardaşı, nə bacısı var. Qeyd edək ki, martın 9-cu gün orta saatlarında Abşeron rayon Qobu qəsəbəsi 2 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdləri 2005-ci il təvəllüdlü Quliyeva Mətanət Eyşən qızı və 2004-cü il təvəllüdlü Səmədova Əfruz Rafiq qızı Lökbətan qəsəbəsində yerləşən 9 mərtəbəli binanın damından özlərini ataraq intihar ediblər. Bir müddət əvvəl peyvənd olunmuş Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn koronavirusa yoluxub. Vaksinasiya olunmuş şəxsin COVID-19-a yoluxması sosial şəbəkələrdə müzakirə mövzusuna çevrilib. Məsələ ilə bağlı Səhiyyə Nazirliyi bildirib ki, vaksinasiya prosesinə start verildikdən sonra qurum tərəfindən peyvənd olunmuş şəxslərin özünü qoruması barədə dəfələrlə açıqlamalar verilib. Hər kəs bilməlidir ki, vaksin vurulan kimi insanı qorumur, çünki bu ümumi vaksinasiya prinsipidir. Vaksinasiyadan bir müddət sonra orqanizmdə yeridilmiş preparata qarşı anticisimlər, qoruyucu maddələr əmələ gəlməyə başlayır. Buna görə də peyvənd tətbiqindən sonra da özümüzü qorumağa davam etməliyik. Yoluxma halları baş verdikdə belə vaksin vasitəsilə qazandığımız anticisimlər sayəsində xəstəlik yüngül şəkildə keçirilir. Vaksinasiyada əsas məqsəd ağırlaşmaların və ölüm hallarının qarşısını almaqdır. Qeyd edək ki, vaksinasiya prosesinə Bakıda Səhiyyə Nazirliyi rayonlarda isə təbib nəzarət edir. Ermənistan Silahlı Qüvvələrinin ərazilərimizi minalaması səbəbindən 10 noyabr 2020-ci il tarixdən hazırki vaxta dək işğaldan azad edilən ərazilərdə minaya düşmələri nəticəsində 10 mülki şəxs həlak olub, 11 mülki şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Baş Prokurorluq bir daha əhaliyə xəbərdarlıq edərək, işğaldan azad olunmuş ərazilərdə təhlükənin mövcudluğunu nəzərə alıb, müvafiq icazə
razı olmadan əraziler minalardan ve diğer partlayıcı maddelerden tam temizlenene dek həmin bölgelere sefer etmemelerini xahiş edib. İranın vitse-prezidenti İsa Kələntəri İran İslam İnqilabının lideri Ayətullah Ruhullah Xameynini təhqir etdiyinə görə 4 ay müddətinə azadlıqdan məhrum edilib. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. Qeyd olunub ki, məhkəmə həmçinin Kələntərini 2 il müddətinə siyasətdən kənarlaşdırmaq qərarına gəlib. Bundan başqa vitse-prezident həqiqəti əks etdirməyən və ictimaiyyətə çaşdıran bəyanatlarına görə 4 milyon tümən, təxminən 164 dollar məbləğində cərimə ödəməli olacaq. Qeyd edək ki, 2020-ci ilin noyabrında qəzetlərin birində Kələntərinin müsahibəsi dərc olunmuşdu. Xameyni ABŞ-la görüşlər keçirmişdimi sualına vitse-prezident belə cavab vermişdi. Bilmirəm, xəbərim yoxdur, amma deyə bilərəm ki, Xameyni ABŞ üçün xeyirsiz övladdır. Vaşinqton İranda şah rejimini dəstəkləməkdən imtina etdi və Xameyni bu vəziyyətdən istifadə etdi. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.